Ölkə ərazisində müvəqqəti və daimi yaşama qaydalarına əməl etmədiyi üçün aprel ayı ərzində 1781 əcnəbinin Azərbaycanı 48 saat ərzində tərk etməsi, 462-sinisə inzibati qaydada ölkə hüduudlarından kənara çıxarılması barədə qərar qəbul edilib. 163 nəfərə isə cərimə tətbiq olunmaqla ölkə ərazisində yaşaması leqallaşdırılıb. Əcnəbi vətəndaşların qeyri-qanuni əmək fəaliyyətinə cəlb edilməsi hallarının qarşısını almaq məqsədiylə isə 28 sahibkarlıq subyektində yoxlamalar aparılıb. Onların 23-ündə iş icazəsi qaydalarının pozulması faktı aşkarlanıb.